Köçlü müstəyənən mizrab ürəyimi eylər kəbab. Mənəm ona gətirən tab, bu həvəsdə köhlənmişəm. Bir telimdə Abbas, Gülgəz, o birində Dirgəmi gəz. Madən məni çala bilməz, qeyri səsdə köhlənmişəm. Əsli xanım, ver lələni. Alqayt da çəksin qəmi. İtkin düşən xan kərəmi məndən istə, köhlənmişəm. Mən zamanın qən sazıyam. Hər köçüsdə köhlənmişəm. Amma bütün insanlara hər səhər musiqi üstə köhlənmə yazı edirəm. Allah var eləsin sizə. Sağ ol, Aytəm, sağ ol. Sağ ol, Ayyəşim, var ol, eşq olsun. Çiğnimizdə iki mələ yaylaşır. Biri qara yazır, biri ağ çəkilir. Biri tərə batır xəcalətindən, biri ləzzətindən şaqqan ağ çəkilir. Bir ürəkdə xeyir, o birisində şər. Aytan, yaxşı da, yaman da yaşamaq istər. Ay vətən, dərdini bizim kimilər, keyfini həmişə qurumsaq çəkir. Ağlayan gözümün yaşı mən oldum. Ədalət axtaran maşı mən oldum. İnsan olduğuma peşiman oldum, gördüm bir çarvanı, bir ular çəkir. Qəzəmiş gəlindir qocalmış qarı, fazil zərrə qədər yox etibarı. Ey dostlar, bu dünya qanmaza pişik tumarı, bu dünya qalana şapalar səkir. Heç əl çalmırlar, ha, yalandan deyirik deyəsən. Əlləriniz var olsun, Allah mübarək eləsin deyək, var olasınız. Sağ ol, Məhmət, sağ ol, yaşa. Anam Qarabağ mənim qanım, siz də mənim kimi eşqinəm. Başıma döndüm, başıma döndüm Azərbaycanım. Yəni kürüyəm, araziyəm, araziyəm. Əli Qurbanov deyirdi ki, göz açdı ki, aylar illər ötüşür. Ömür başa yetir, vədədir. Bir də gördüm, yüz yerimdən yaram var, bilmədim təqsirim nədədir. Mən
Gah dərə indim, gah düzə çıxdım. Gah məni sən sıxdın, gah özüm sıxdım. Min könül vurmuşdum, birini yıxdım, dedilər bir-birin ödədi. Böyüksüz kiçiksiz olmayır zaman. Olarsa bir anlık yok olar, inan. Bir elin güzarı kesirsə yaman, deməli ağası gədədir. Qoy əli çəkməsin, mehman qəhər neyləsin? İşlərin düz getmir, təhər neyləsin? Günah ilandadır.